polis el buradaydı. Gece sirkelendi, taş düştü maşının belinde. Ne polislerin yanında? Bak polisler gördü. Tez öz maşınların çekip apardılar aynı. Ki onların da maşınları orada düşürdü. Kalır kardeş. Hiç yukarı mertebelerden düşürdü. He, o da indi bilmediğin neçeden düştü. Ahırı ki düşür de. Bir defa olmuyor ve o kadar tökülür. Burada esas mesele odur ki, bina tehlikeli vaziyettedir. Binanın uçmak tehlikesi var. Bunu da defalarla aidiyet organlara demişik, məlumat vermişik. Gəlib fövqəladə hallarda defalarla rəy verilib ki, həqiqətən burada təhlükəlidir, bunun uçmaq təhlükəsi çoxdur. Yəni defalarla veriblər bunu da. Bir tədbir görən yoxdur. Yəni sabahçı günü burada bu bina uçanda, dağılanda bir ölüm hadisəsi olanda onda bu cəmaat üçün çox məsələn acınacaqlı olacaq ki, qabaqçadan bilinə-bilinə bu hadisənin qabaqçadan bilinə-bilinə heç bir tədbir görülmüyüb. Deyib arxadan çəkmək lazımdır oradan. Sürüşüb gəlib belə. O tərəfdən gəlib. Elə 16 olub. O tərəfdən bura gəlib. Gəlib bura. Sonra söküblər 9-cu mərtəbə kimi. Ondan sonra qısqınlar yəni məcbur əziyyət altında giriblər. Yazı, yanmışıq. Təzə tutulmuş qadır edir. 3 saat 4-də 5-ə kimi nədən da cəmaat çöldə bir nə bir maşında bir şeydə. Bir dənə gəldi kimsə dedi ki, hə nədən da baxılacaq. Nədən cəmaatda çox eşitmiş elə şeyləri. Yəni etirazlarını bildirmək üçün çıxmışdılar, yoxsa qorxu təhlükəsi? Həm o eləməsəlsin, daha dedik ki, bir çıxaq görə bir görsün, heç kim gəlib baxıb. Çıxdıq ki, yola yola tökülüşdü, polisi, nə bilim, hər şey ki, yolu kəsir, siz nə inirsiniz? Həkim o baş gedib bu tərəfə, bura gedib bu tərəfə. Kin sol tərəfə gedib. O sulardan gəlir? Dolub, nətərdir, kanalizasiya sistemi özümüz şey eləmişik. Bir də part deyib eləyib, nətər, gəlib baxın. Binanın hər tərəfə belə görürsünüz. Hədi, yəni, gəlib baxın. O tərəfdən də gedin, baxın. Belədir. Yəni, son vaxtlardakı demək olar ki, gün-gündən çatlar əmələ gəlir. Sonra, nədən olur, silkələnmələr olur. Baxmırlar, dəfələrlə olmuş qaşın konuda, nazirlər kabinetində. Gəlib, nətər deyib, maraqlanırlar. Martda gəldilər, siyahı aldılar ki, götürəcəyik. O, bu, 9 ay, 1, 10 aydır ki, heç kim gəlib şey eləmir. Bu bina əvvəl də sürüşüb 12 mi? Hə, elə bina olub 12 mi. Sonra 16 mi? Son vaxtlar nədən olur? Bina silkələndi. Çatlar əmələ gəlib yeni şey, panellərdə. Arabanı yuxarılarda da çəkib görə bilərsiz. Cəmat da qorxulur. Şey olub da silkələndi. Silkələndi? Hə. Yəni nə vaxt olub hadisə? Deyəm, 3-4 gün bundan olub. İkinci yoldur. 3 gün olar. Hissiyyətsiz seçilir. Hə, qadınlar da çeyiləyim, hə. Yerə daş düşüb. Hə, balkonuma da çeyiləyim. Dünənləri üçüncü mərtəbədə şey, beton düşüb. Yəni, gedib çəkə edə bilərsiniz.